Yani Mert Bey, həqiqətən də çox analogsuz bir seçki kampaniyasıdır. Baxın, indi Azərbaycanlıların çox təəssüf ki, seçki müşahidə eləmək, seçki kampaniyası görmək imkanları ilə çox olmuyor ki. Bizim daha çox tanış olduğumuz Türkiyədəki seçki kampaniyasıdır. Siz gördünüz mü, əziz həmvətənlər, bu ilin mayında keçirilən seçkilər ərəfəsi Prezident Erdoğan tərəfindən nə qədər xalqa doğru addımlar atılırdı. Deməli, müxalifət hansı tələbi irəli sürürdüsə, vergilərin aşağı salınması ilə bağlı çalışırdı ki, iqtidar onu qabaqlayıb tez həyata keçirsin. Qiymətlərin aşağı salınması ilə bağlı əlindən gələni eləyirdi. Baxmayaraq ki, ölkənin iqtisadi vəziyyəti çox pis idi və sonradan baha başa gəldi bəzi siyasətlər, addımlar Türkiyə hökumətinə. Amma seçki ərəfəsi hər gün demək olar ki, kiminsə pensiyası artırılırdı, kiminsə hansısa təbəqənin müavinətləri artırılırdı, haradasa qiymətlər aşağı salınırdı, hansısa təbəqəyə əlavə güzəştlər edilirdi. Yadınızdadır mı, əziz həmvətənlər? Çünki Prezident Erdoğan və onun ətrafı hesablayırdılar ki, xalqın səsi həll edici olacaq. İnsanlar seçki məntəqəsinə gəlib səs verməlidirlər. Amma Azərbaycanda biz nə görürük? Deməli, qəfil seçki təyin olunub. Artıq demək çox az vaxt qalıb. Heç 2 aydan da xeyli müddət keçib. 50 gündən biraz artıq vaxt qalıb. İndi Azərbaycan hökuməti nə ilə gəlir gündəmə? Vergiləri artırır. Kimin vergilərini artırır? Kiçik bizneslə, xırda bizneslə məşğul olanların vergilərini artırır. Yaxşı, bu ölkədə böyük biznes onsuz da bu oliqarxların, bu məmurlarındır. Elə də yoxsa yox. Müstəsna hallar ola bilər ki, birbaşa məmur, oliqarx olmayanlarla, kimsə şərikliklə böyük biznes işlədə bilər. Bu da müstəsna hallardır. Amma xalqın içindən bir təhər hökumətdən asılı olmadan öz biznesini quran, bir təhər dolanan insanlar kiçik biznesle məşğuldurlar. Və birdən-birə gəl, sən seçki dövründə seçki təyin eləmişsən və onların həmin o kiçik biznesle ailəsini dolandıran insanların boğazına şərik ol, onların vergilərini 5%-dən 20%-a qaldır. 4 dəfə. Təsəvvür edirsiniz bu nə deməkdir? Bundan biraz əvvəl seçki ərəfəsi, seçkiyə az aylar qalmış taksi sürücülərinin get çörəyinə bais oldu. Ondan biraz əvvəl Trendyolu ələ keçir və camaatın orada deməli xaricdən onlayn ucuz məhsullar almasının gəlirlərini ələ keçir və insanların deməli o xaricdən onlayn məhsullar almasının da miqdarını sal aşağı ki, oradan da insanlar ucuz məhsullar ala bilməsinlər. Normalda seçkiyə gedən hökumət bunu eləyərmi? Necə eləyə bilər? Yaxud elə bu günlərdə rəsmi qaydada parlamentin qərarı ilə aksizləri artırırsan, bütün alkoqollu içkilərin, siqaretin qiymətini qaldırırsan və digər məhsulların da qiymətini onsuz da qaldırırsan. Hələ rəsmən, əziz həmvətənlər, bu hökumətin strukturu olan Mərkəzi Statistika Komitəsi məcbur olur etiraf eləməyə ki, 9,4% inflyasiya var. Amma siz inandınız, bu hökumətin Statistika Komitəsi doğru məlumat verər. Sizcə neçə faizdir Azərbaycanda inflyasiya? Baxın, ardıcıl olaraq ötən il rəsmən elə 14%-ə qədər, 13%-dən artıq inflyasiya etiraf eləmişdilər. Bu ildə 10%-ə qədər. Yəni hələ rəsmən hökumətin etiraf elədiyi 2 ildə 24%-dən artıq inflyasiyadan söhbət gedir. Nəyə görə Azərbaycan hakimiyyəti seçkiyə gedirsə, anti-inflyasiya tədbirləri görməyib? Nəyə görə hədəf olmayıb ki, ucuzluq yaratsın, əksinə bahalıq yaratmaqla məşğul olub? Siz necə təsəvvür edirsiniz ki, hansısa bir seçki olan bir ölkədə real seçki olsun, dövlət başçısı növbədən kənar seçkiyə getsin, seçkinin də əsas şüarı hərbi zəfər olsun və o hərbi zəfəri qazandıran hərbçilərin də pensiya müddəti 5 il artırılsın. Hanı bəs bu hərbçilərə sizin minnətdarlığınız? Yaxşı, bizim bu ölkəyə bütün bu qaramatın içində, bu zülmətin içində bizə o hərbi zəfəri yaşadıb bu hərbçilərimiz. Biz indi onlara minnətdar olmalı ikən, onların həyat şərtlərini yaxşılaşdırmalı ikən biz nə etdik? Biz o adamların pensiya müddətini 5 il artırdıq. Yəni hökumət artırdı. Və indi hansı üzlə kimdən gedib səs istəyəcəksən? Uşaq pulu vermədiyin ailələrdən, əlillik müavinətindən məhrum etdiyin şəxslərdən, işsiz saxladığın milyonlardan, cəmi 480 manata qədər əmək haqqı verdiyin 850 min nəfərə qədər işləyən şəxsdən,
tamamıyla məhveleyip sıradan çıxardığın kendi halisinin təsarifatını məhveləmsən, onlardan istəyəcəksən səsi, səs istəmək fikirləri yoxdur. Bəs ona görə mən yazmışdım ki, əgər bir hökumət növbədən kənar seçici təyin edirsə və bu seçicinin gedişində qiymətləri qaldırırsa, vergiləri artırırsa, pensiya yaşını artırırsa, deməli ki, bu hökumətin səs dərdi yoxdur, seçici dərdi yoxdur, onu maraqlandırmır. İnsanlar seçkiyə gələcək, səs verəcək yoxsa yox. O, arxayındır ki, seçki komissiyalarının, inzibati aparatın və polisin gücünə özünü seçdirəcək. Bax, budur məsələ. Mən buna diqqəti cəlb eləmək istəyirəm və siz özünüz düşünün. Hansı normal seçkisi olan ölkədə belə şeyləri iqtidarda olan bir dövlət başçısı eləyər seçkiyə 2 aydan da az vaxt qalmış bir vaxtda. Ona görə də məncə təkcə elə bu faktor bir indikatordur ki, Azərbaycan hakimiyyəti 7 fevralda necə bir seçkiyə hazırlaşır.